Şuşada keçiriləcək Dünya Azərbaycanlılarının 5-ci qurultayına hazırlıq görülür. Belə bir əhəmiyyətli tədbirin Azərbaycanın mədəniyyət paytaxtında keçirilməsinin də öz rəmzi mənası var. Qurultay tarixə zəfər qurultayı kimi düşəcək. Qeyd edək ki, son 4 ildə 31 ölkəni əhatə edən 14 koordinasiya şurası, 12 ölkədə 18 Azərbaycan evi yaradılıb. Diaspor təşkilatları Ermənistanın işğalçılıq siyasətinin ifşası istiqamətində mühüm işlər görüb. Vətən müharibəsi dövründə dünyanın 30-dan çox ölkəsində 200 ədək aksiya keçirilib. Bu aksiyalarda ümumilikdə 25 mindən çox soydaşımız və dost xalqların nümayəndələri iştirak edib. 50-dən çox ölkədə fəaliyyət göstərən 300-ə yaxın diaspor təşkilatı müxtəlif ölkələrin dövlət və hökumət rəhbərlərinə, parlament üzvlərinə, beynəlxalq təşkilatlara bəyanatlar, müraciətlər göndərib. Şuşada keçiriləcək zəfər qurultayı o cümlədən diaspor təşkilatlarının fəaliyyətindən danışacağıq. Qonağımız isə Azərbaycan Kipr Dostluq Cəmiyyətinin sədri Orxan Həsənoğludur. Xoş gördük sizi Orxan müəllim. Xoş gördük. Mən də sizi salamlayıram və xüsusilə Şimali Kipr Türk Respublikasında yaşayan bütün soydaşlarımın salamlarını sizin vasitənizlə bizə izləyənlərə çatdırmaq istəyirəm. Aha. Orxan müəllim, Şuşada keçiriləcək qurultay 5-ci qurultaydı. Buna kimi artıq 4 qurultay keçirilib. Ümumiyyətlə, bax bu qurultaylar həm də Şuşada keçiriləcək qurultayda bizə olan məlumata görə 65 ölkədən 400-ədək nümayəndə iştirak eləyəcək. Bu qurultaylar Azərbaycanın mədəniyyət paytaxtına keçirilən bu xüsusi sonuncu qurultay diasporun fəaliyyətindəki rolunu necə qiymətləndirirsiniz ümumi bu qurultayların? Əvvəlcə təbii ki, çox sevindirici haldır və tarixi bir hadisədir ki, biz dünya müxtəlif ölkələrində yaşayan diaspora təşkilatının təmsilçiləri məhz Azərbaycanın işğaldan azad etmiş olduğu Türk dünyasının mədəniyyət paytaxtı Şuşada bir araya gəlir. Bunun özünün çox önəmli, çox həm tarixi, həm də simvolik dəyəri var. Ancaq mən düşünürəm ki, əslində bugün ən çox gündəmdə müzakirə edirlər bu həftə keçiriləcək qurultayı. Mən 2016-cı ilə qayıtmaq istəyərdim. 2016-cı ildə Dünya Azərbaycanlılarının qurultayı Cənab Prezident İlham Əliyevin nitqi ilə Heydər Əliyev mərkəzində baş tutdu. Bu qurultayda ölkə başçısı diaspora təşkilatlarına və həmçinin diaspora komitəsinə bundan sonraki illərdə Azərbaycan diasporasının önəmli yol strateji xəritəsini müəyyənləşdirdi. Əlbəttə ki, biz yeni bir qurultaya hazırlaşırıq. Ancaq 2016-cı ildən günümüzə Azərbaycan diasporasında göstərilmiş bu istiqamətdə hansı işlər görüldü, bunlarla bağlı mən öncə fikirlərimi bölüşmək istəyərdim. 2016-cı ildə əsasən yol strategiyasında müəyyənləşdirildi ki, Azərbaycanlıların artıq turizm potensialı inkişaf etmiş Azərbaycana ən az, Cənab Prezidentin ifadəsi ilə ən az ildə bir dəfə səfəri nəzərdə tutulurdu. Çünki bizim tarixi vətənimizə bağlılığımızı və Azərbaycanlı uşaqların öz ölkələrini tanımaqları üçün belə bir strategiya müəyyənləşdirildi. Və eyni zamanda fəaliyyət göstərdiyimiz ölkələrdə, yaşadığımız ölkələrin ictimai siyasi həyatına inteqrasiyamızın vacibliyini Cənab Prezident vurguladı. Və bununla birlikdə də həm xaricdə olan iş adamlarımızın və xarici ölkələrdəki iş adamlarının Azərbaycana investisiya imkanlarını istiqamətində fəaliyyətin önəmli olduğunu vurguladı və son olaraq da əsasən bugün dünyanın istifadə etdiyi dijital media araçları ilə vasitəsilə Azərbaycanın tanıtımının mühüm olduğunu ifadə etdi. Düşünürəm ki, bu illər ərzində hər nə qədər araya pandemiya kimi qlobal bir problem girmiş olsa da yetəri sayda Azərbaycanlı bu çağırışa qoşuldu və ölkəmizin turizm imkanlarından yararlandı, daha da tanıtılmasına tövbə verdilər. Və əlbəttə ki, Azərbaycan diasporasının fəaliyyətinə baxdığımız zaman son 30 ildə bizim dünyada enerjimizin ən çox sərf elədiyimiz məsələ Dağlıq Qarabağ işğalının fakt olaraq dünyaya tanıdılması, Xocalı soyqırımının tanıdılması istiqamətində yoğunlaşmışdı fəaliyyətlərimiz. Və düşünürəm ki, Azərbaycan diasporası xaricdə yetəri qədər uğurlu fəaliyyət göstərdi. Bilirsiniz, bizim zəfər tariximizə qədər Azərbaycanın 44 günlük
vətən müharibəsindəki tarixinə qədər dünyada belə bir mif formalaşmışdır ki, erməni lobiçiliyi həddindən artıq güclüdür, erməni diasporası həddindən artıq güclüdür, bizim diasporamız bunlara çata bilmir. Əslində 44 günlük zəfər tariximiz göstərdi ki, Azərbaycan diasporası hər nə qədər məişət zəminində də müəyyən parçalanmalar, fikir ayrılıqları olsa da Qarabağ kimi bir milli məsələdə Azərbaycan diasporası birləşə bildi. Hər kəs öz gücünü, öz imkanlarını səfərbər edərək bu zəfərin əldə olunmasına öz töhfələrini verdi. Bu qurultayında düşünürəm ki, artıq önümüzdə növbəti 5 il üçün yeni strateji yol xəritəsi müəyyən olunacaq və Cənab Prezidentin də bizi istiqamətləndirməsi ilə orada təbii ki, təşkilatlarımızın da öz fikirlərini ifadə etməsiyle yeni bir yol açmış olacaq. Bizim bundan sonraki müddətdə artıq biz əldə olunan bu zəfərin qorunması, təbliğatı və yeni imkanlar da bizim önümüzdə açılmış olacaq. Aha, Orxan müəllim, siz qeyd elədiniz, deməli, vətən müharibəsinə qədər diaspor öz fəallığı ilə seçilirdi. Yəni, bu istər aksiyaların keçirilməsində, istər erməni vəşiliyinin dünyaya tanıdılmasına qeyd elədiniz. Siz bundan sonra diasporun fəaliyyəti necə olacaq və işğaldan azad olunmuş ərazilərin, ərazilərdə erməni vandalizləri hələ də qalmaqdadır. Bax, bunun dünyaya çatdırılması üçün diaspora nə eləyə bilər? Biz 30 il ərzində xaricdə yaşayan azərbaycanlılar, məsələ Azərbaycanın daxilində də bütün dünya azərbaycanlıları olaraq, xüsusilə xaricdə yaşayan azərbaycanlılar, biz Qarabağda zəfərin əldə olunacağına inamımızı heç bir zaman itirmədik. Və bu inam doğrultusunda hüquqlarımızın, torpaqlarımızın işğal olunması, hüquqlarımızın tapdanması ilə bağlı hər fürsətdə beynəlxalq qurumlara müraciətlərimizi elədik. Uzun illər boyunca Azərbaycan diasporası və lobiçilik fəaliyyətində, eyni zamanda xaricdəki Azərbaycanın diplomatik nümayəndəlikləri də bir hər kəs əl-ələ verərək işğal faktı olaraq Birləşmiş Millətlərin qətnamələrini tanıtmağa çalışdıq. Və Qarabağın bu yaşadığı bu problemləri dünyaya anlatmağa çalışdıq. Və bundan sonraki mərhəliyə baxdığımız zaman bugün dünyada daha çox Qarabağla bağlı ən çox müzakirə olunan məsələ sülhdür. Sülh sazişinin həyata keçirilməsi. Bilirsiniz, sadəcə Qafqazda azərbaycanlılara sülh lazım deyil. Mən xatırlatmaq istəyirəm, 1974-cü ildə Şimali Kipirdə Rumlarla türklərin belə deyək, qarşılıqlı müharibəsi dövründə o dönəmin Türkiyənin baş naziri bir açıqlama verərək türk əsgərinin əslində adıya sadəcə türklər üçün deyil, bütün adada yaşayan Rumlar və digər xalqlar üçün də barış götürdüyünü ifadə eləmişdi. Yəni, bu böyük operasiyonun adı barış, Kıbrıs barış hərəkatıydı. Bugün də Azərbaycan xalqı, Azərbaycanın xarici siyasətinin əsas hissəsi sadəcə Qarabağın tarixi vətəndaşları, Qarabağın sahibi olan azərbaycanlılar üçün biz sülh istəmirik. Bugün dünyanın sülhə ehtiyacı var. Dünyanın sülhə ehtiyacı olduğu qədər Qafqazda qalıcı bir sülhə ehtiyacı var. Bugün biz bugünə qədər Azərbaycan Qarabağın işğalı ilə bağlı məsələləri müzakirə edirdiksə, artıq bugün biz dünya ilə, dünyanın ictimai siyasi gücləri ilə, istər Avropa Birliyi olsun, digər Avropa Birliyi şəmsiyyəsi altında digər qurumlar olsun, biz sülhü müzakirə edirik. Bu sülhü müzakirə edərkən və eyni zamanda praktik olaraq Qarabağda həyata keçirdiyimiz infrastruktur, quruculuq işlərində də biz qarşı tərəfi defakto etmiş bir vəziyyətdə deyilik. Biz istəyirik ki, Qarabağda sülh olsun, Qafqazda ümumilikdə sülh olsun və biz dünyaya sülhü bərqərar etmiş bir dövlətin vətəndaşları olaraq tanınaq. Bugün daha çox dünyada müzakirə olunur ki, deyək ki, iqtisadi, siyasi, iqtisadi problemlər var. Müzakirə edirlər ki, Azərbaycan dünyaya enerji təmin edən bir ölkədir. Azərbaycan sadəcə enerji istehsal edən bir ölkə kimi tanıtmaq doğru deyil. Biz çalışırıq ki, diaspora təşkilatı olaraq xaricdə hər nə qədər Qarabağ problemimizi bugünə qədər müzakirə edirdikcə, bundan sonra bölgədə barışı
sülhü və eyni zamanda Azərbaycanın milli mənəvi dəyərlərini, Azərbaycanın multikultural atmosferdə var olan bir dövlət olduğunun imajını yaradaq, bunun tanıtımını həyata geçirək və düşünürəm ki, istər bu qurultayın Qarabağda, Şuşa şəhərində geçirilməsi və istərsə də bu qurultayda alınacaq qərarların, bizim yeni fəaliyyət planımızın əsası sülhün təbliği ilə bağlı olacaq. Çünki bugün bizim pandemiya kimi böyük global bir problemi demək olar ki, geridə buraxmış bir dünya yeni bir sülh atmosferi istəyir. Bu sülh dünya xalqlarının da həyatına eyni zamanda müsbət motivasiya gətirdiyi düşüncəsindəyim. Aha. Orxan mənim, hazırda Qarabağda və Şərqi Zəngəzurda bərpa quruculuq işləri həyata keçirilir və dünyanın Azərbaycana dost olan ölkələri də bu işdə işə üst töhfəsini verir. Müxtəlif ölkələrdə olan Azərbaycan iş adamları bu işlərdə necə iştirak edə bilərlər bərpa yenidən qurma işlərində? Qarabağın işğaldan azad olunduqdan sonra dünya müxtəlif ölkələrində yaşayan iş adamlarımız orada quruculuq işlərində yer almaqla bağlı müxtəlif bəyanatlar, müraciətlər səsləndirdilər. Və hətta deyə bilərəm ki, yüzlərlə müraciət cənab prezidentə, onun elektron ünvanına göndərilərək hər kəs bu quruculuq işlərində yer almaq üçün müraciət etdi. Və bununla bağlı xüsusi olaraq Azərbaycan hökuməti bir portal yaradaraq KOBİ-lərin, orada investisiya yatırmaq istəyən iş adamlarının öz layihələrini, öz təkliflərini ünvanlamağı üçün bir onlayn platform yaradıldı. Əslində, bu onlayn platformun yaradılması eyni zamanda xaricdə yaşayan iş adamlarının ölkəyə investisiya qoymaqda maraqlı olduğunu da göstərdi. Bir digər tərəfdən elə bir iqtisadi vəziyyət, qlobal iqtisadi vəziyyət yaranıb ki, sadəcə Azərbaycanlılar deyil, xaricdə olan iş adamları da Azərbaycanda sabitliyin, ictimai siyasi mühitin yüksək səviyyədə olduğunu nəzərə alaraq Azərbaycana investisiya qoymaqda maraqlıdırlar. Bunun üçün də bugün iş adamlarımız istəyir Qarabağda yer alsın. Qarabağda quruculuq işlərində öz fəaliyyətlərini, öz təcrübələrini praktik olaraq yerinə yetirsinlər. Mən düşünürəm ki, bundan bağlı çox saylı müraciətlər var. Orada yeni inşaat planı, önümüzdəki günlərdə yeni inşaat planında bunlar da öz əksini tapacaq. Və mən gözləyirəm ki, Zəfər Qurultayında Cənab Prezidentin bizə müraciətlərinin içərisində bu məsələ də yer alacaq. Dünyanın müxtəlif ölkələrində bilirsiniz, bizim çox uğurlu iş adamlarımız var. Çox böyük investisiya yatırma imkanı olan iş adamlarımız da var. Və hazır ki, ictimai mühit bu şəraitin varlığından xəbər verir ki, sadəcə xarici iş adamları deyil, Azərbaycanlı iş adamları da bura investisiya yatırsın. Və bununla birlikdə mən düşünürəm ki, tam o bölgələr turizmə açıldığı zaman çox saylı Azərbaycanlı bu ölkəyə səfər eləyəcək. Çox saylı Azərbaycanlı. Hər birimiz arzulayırıq ki, Qarabağ gedək görək, o şəhərləri, o təbii gözəllikləri, o atmosferi qəbul edək. Çünki bu, dünya Azərbaycanlarının 30 illik arzusudur. Dünya Azərbaycanlıları bu torpaqları azad görmək istəyirdi. Azad olmağı üçün hər kəs öz imkanları daxilində bu proseslərdə yer aldı və düşünürəm ki, sadəcə bugün əlbəttə ki, müəyyən təşkilatlar dəvət olunubdur. Orada hazırda maddi texniki baza o qədər də imkan vermir daha çox sayda insan iştirakına. Ancaq hər kəs bütün dünya Azərbaycanlıların arzusu Qarabağı azad görməkdir və bugün o arzumuz gerçəkləşib. İnşallah ora səfər etməkdə hər bir Azərbaycanlıya nəsib olacaqdır. Orxan mənim, bax, yaşadığınız ölkədə fəaliyyət göstərən təşkilatlar Azərbaycanla maraqlanırlarmı? Azərbaycanın bu haqq işi ilə maraqlanırlarmı? Bu 44 günlük müharibə ilə, zəfəri ilə maraqlanırlarmı? Və onların məlumatlandırılması üçün sizin diaspor təşkilatınız nə kimi fəaliyyət göstərir? Onlar Azərbaycanın işğaldan azad olmuş ərazilərinə səfər eləmək istəyirlərmi və yaxud bunu artıq gerçəkləşdiriblərmi? Buyurun. Bugünkü gündə əlbəttə ki, Azərbaycan zəfər əldə edənə qədər Azərbaycana baxış, fəaliyyət göstərdiyimiz ölkələrdəki ictimai baxışda, siyasi baxışda, iqtisadi baxışda dəyişdi. Yəni, əgər bir ölkədə olan xarici bir iş adamı Azərbaycana investisiya qoymaq istəyirdisə, nəzərə alırdı ki, burada risk payı vardır. İqtisadiyyatın risk payı var. Risk payı var, çünki bu müharibə şəraitində olan bir ölkədir. Digər ictimai təşkilatlar bizlərlə, xaricdə olan təşkilatlarla əməkdaşlıq qurarkən nəzərə alırdılar ki, yenə
burada bir işğal faktı var, burada bir her ne kadar Azerbaycan haklı olsa da bir konflikt söz konusudur. Konfliktin olduğu yerlere de heç bir kimse daha yakınlaşmak istemirdi. Bir de ümumi faaliyete baktığımız zaman, aslında burada da başka bir mexanizma var. Organik olarak baktığımız zaman diaspora təşkilatlarının her ülkede farklı tanıtım mexanizmleri hayata geçirmek lazımdır. Çünkü bizim diasporamızın esas problemi de ondan ibarətdir. Mövzuların təbliğ olunması, Azerbaycanın tanıtılmağı ile bağlı her ülkenin özüne məxsus prinsipleri vardır. Özüne məxsus PR modelleri vardır. Mən öz ölkəmizdən fəaliyyət göstərdiyim Şimali Kipir'dən bəhs eləyərsək qısa olarak, Kuzey Kıbrıs Türk Cumhuriyeti'nin xalqı Azerbaycan sevən milli kimliyimiz, kökümüz, dinimiz, inancımızın eyni olduğu bir xalqdır. Bizim kimi diaspora təşkilatlarının Türk dövlətlərində fəaliyyəti daha asandır. Nəinki Avropanın müxtəlif ölkələrində, Amerika'da fəaliyyət göstərən təşkilatların hüquqi statusu da tam farklıdır. Biz azad bir şekilde Qarabağda müharibələr gedərkən sadəcə bir rəsmi yazıyla icazə alıb mitinglər, aksiyalar, konvoylar təşkil edirdiksə, bu Amerika'da fəaliyyət göstərən diaspora təşkilatları üçün bu qədər asan deyil. Evet. Və yaxud da Avropada olan diaspora təşkilatları üçün bu qədər asan deyil. Eyni zamanda bu çətinliklər əməkdaşlıq sayəsində də özünü bir uza verir. Bizim Türk ölkələrində fəaliyyət göstərən diaspora təşkilatlarının üstünlükləri çoxdur, avantajları çoxdur. Onlar düzgün istiqamətdə fəaliyyət göstərdiyi zaman ən azından yerli hakimiyyət də bizi dəstəkləyir. Bugünkü gündə bizim geçirdiğimiz bütün tədbirlərə ölkə başçısı iştirak eləyir, nazirlər, millət vəkilləri yüksək səviyyədə qatılırlar. Bu da bizim o ölkədəki imkanlarımızı genişləndirir. Bir də Azərbaycanlıların fəaliyyət göstərdiyi ölkələrdəki məişət zəminində fəaliyyətləri də çox önəmlidir. Yəni, ictimaiyyətin, yerli xalqların bizə olan münasibətləri bizim oradakı diaspora siyasətimizin formalaşmasına mühüm təsir eləyən amillərdən biridir. Bunun üçün də biz Türk dövlətlərindəki siyasətimizi, diaspora siyasətimizlə xarici ölkələrdəki diaspora siyasətimizi bir-birindən ayırmalıyıq. Bir də qəbul eləmək lazımdır ki, 30 ilə yaxındır bir müddət Azərbaycan diaspora təşkilatlarının üzərinə ağır bir yük düşür. Ağır və məsuliyyətli bir iş düşür. Nədən? Çünki bugün lobicilik siyasəti tamamən fərqli bir istiqamətdir. Diaspora siyasəti tamamən fərqli bir istiqamətdir. Biz fəaliyyət göstərən diaspora təşkilatları bir tərəfdən Azərbaycanın tanıtımı ilə bağlı lobicilik fəaliyyəti göstərir, bir digər tərəfdən də Azərbaycanlıların birliyi ilə bağlı çalışmalar edir. Mən düşünürəm ki, bu illər ərzində diaspora təşkilatlarımız uğurlu fəaliyyət göstərdi və Azərbaycan dövləti, Azərbaycan hakimiyyəti də hər zaman bu təşkilatların, bu soydaşlarımızın yanında oldu. Təşəkkür edirəm Orxan müəllim, uğurlar sizə. Çox sağ olun, minnətdarım. Qonağımız Azərbaycan Kipir Dostluq Cəmiyyətinin sədri Orxan Həsənoğlu idi. Biz Şuşada keçiriləcək Zəfər Qurultayı və ümumiyyətlə diaspor təşkilatlarının fəaliyyətini müzakirə edirdik. Görüşənədək.